Xankəndə yolunda keçirilən aksiyadan da istəyirəm Fəridbəy danışaq. Bu aksiya sizcə nəyi dəyişəcək? Məqetdə olacaq mı faydalı oldu? Mən sizə bir şey deyim. Həm birinci nə baxımdan Azərbaycan qeydlərinə etimadı qaytardı. Azərbaycan jurnalistinə də qeydlərinə güvənmək lazımdır, siyasi partiyasına da. Artıq o 44 günlük savaşdan sonra bir psixoloji durum dəyişməli idi. Partiya güvənmələsə, çünki bu xalqın, dövlətin maragını elə momentdə təmin eləyə bilər, müdafiə eləyə bilər ki, bu hamımız üçün vacibdir. Azərbaycan jurnalisti orada gördüz Qarabağda Xan kəndin yolunda bu, nə qədər böyük fədakarlıq elədilər. Hamsini mən alqışlayıram, böyük işlər gördülər. Ad çəkmirəm ki, hamsisi kimisə fərqləndirim, amma o fədakarlıq eləyənlərin hamısına həqiqətən böyük alqış düşür. Bəli, Azərbaycan qehritləri, Azərbaycan qehitləri göstərirsə, qehitin bütün pulun kəsirsə xarici əlaqəni kəsirsə. O pul gedir Gürcistanə, Ermənistanə. Kimdir dövlət çevrilmiş hazır yayam. Yani bu adamlara imkan yaratmaq lazımdı. Xarici əlaqələri olsaydı daha çox beynəxalq şəkildə bu missiyanı təbliğ eləyərdilər. İndi də bunlar böyük bir iş gördülər. İndi Avropa bizim qoşunlar, yeni də daxili qoşunlar onları qorumaq üçün heç kim oradan çıxmır. Və sən orada post qurulur. Bəli. Artıq ona doğru gedir. Postumuz qurulmalıdır. Artıq ora gələn heç bir humanitar maniya yoxdur. Ora gedən istəmlə Ermənistanə gələ bilər, gedə bilər, amma humanitar məqsədlərlə orada yaşayırsa gələ bilər. Bura silah gətirmək olmaz. Ora xarici dən Azərbaycan xarici işlər nazirinin vizası olmadan, razılıq olmadan gələ bilməz heç bir xarici vətəndaş, fransız, nə bilsəm, Ermənistanın o biri bu biri gələ bilməz. O yalnız Dağlıq Qarabağda yaşayan insan, xəstədirsə gedə bilər müalicəyə Yerevana deyək ki, hansısa bir problemi varsa, sənət e, problemi var, nə biləm, e, hansısa bir qohumunu görmək üçün bu başqa məsələ. Bu humanitar addımlar, yemək, gecə, ərzaqdır, başqadır. Təmin eləyək, rus sülh məramları da bir yerdə bunu həll eləyək. Amma bundan sonra artıq ora bir silahlı qüvvə, ora silahla hansısa bir e, terrorçu daşımaq olmaz. İkinci tərəfdən də bizə bu hadisələrdə biraz vardanyan obrazını daha çox qabartdı. Vardanyan artıq Rusiya intene eladı. Rəsmi terrorçu elan edib məhv etmək lazımdır. Vətəndaşlığımla. Məhv etmək lazımdır. Başqa yol yoxdur. Və kim bilsinlər ki, artıq başqa bir terrorçu hansı ölkədən və 5 manatın götürüb ora gələndə bilsin ki, o məhv ediləcək. Ona görə biz bu məsələlərdə əslində yaxşı bir şans qazandı. Sağ olsun o KGT-lərimiz ekologiya demək prosesini Çanlar. həm də gündəmə gətirdilər. İndi GEV orada da monitoring sad onu aparana qədər o stol orada durma aldıla. Amma qalan da qoşunlarımız da bizim sərhəd mühafizə sistemimiz, gömrük sistemimiz hamsı orada yerləşməəlidi və biz ermənlərin ərcöynlüyünün artıq müəyyən məhdudlaşdırılması yoluna getməliyik.